istədiyim addı ki, bax siz də o 5-ci kolon deyirsiniz. Bural bu ölkədə 5-ci kolon gerçəkdən varmı? Mən sizə soruşuram. Mənbərcə bu 5-ci kolon dövlət niyə özünü bununla qorumaq və buraları ifşa edib cəmiyyətə təqdim eləmək istəmir? <laughs> Çağ marağı soradı və mən buna bəlkə də qeyri-standart bir cavab verəcəyəm, söylədiklərinizdən fərqli olan. Azərbaycanda 5-ci kolon dövlətin özüdür. 5-ci kolona ehtiyac yox. 5-ci kolon dövlətin özüdür. Hakimiyyətin daha doğrusu. Hakimiyyət təşkilidir. Çünki hakimiyyət Kremlinin vasalıdır. Bunun adı başqa adı yoxdur. Mən misallar çəkmək istəmirəm, çünki bu sizin də təbəlişiniz daxil olmaqla yüzlərləriyə qədər misallar çəkilib. Deməli, həm iqtisadiyyatdan, həm sosial sferadan, həm humanitar sahələrdən, o cümlə ibə üç növbədə Qarabağda baş verən son hadisələrlə bağlı və bunların hamısı hakimiyyətin qibləsinin harda olduğunu göstərir. İndi də göstərir. Və burada bir sir yoxdur. Buna görə də bunu biləndən sonra cəmiyyət İya 5-ci kolon axtarır. Bu bilirsiniz, Konfusiusun 2500 il bundan qabaq misal çəkdiği bir misala bənzədir. E, qaranlıq otaqda qara bişiyi axtarmağın nə mənası var? Ee, simvolik söz Azərbaycan dilində necə sözlənir? Hər bax, bax baxmayaraq ki, həmin bişik şey, heç o qara bişik şey otaqda yoxdur. Məsələ bundadır. Qara bişi şey axtarmaq e, ehtiyac yoxdur. Mənim güdürəkdə şəhər tosqabındadır şey və bizim hakimiyə özlüyündə Moskvanın 5-ci kolonudur. Buna görə də siyasətimiz hər mənada istəyir insan azadlıqları, demokratik azadlıqlar, vətəndaş cəmiyyəti, istəyir kleptokratik, avtoritar rejim məsələləri ilə bağlı məsələlər. Hamısı Moskvada necədirsə, elə belə ki bizdə də Kalka yolu ilə eyinə burada çəkiri oxu. Baxın amma ayrı məsələlərdə var axı. Əgər e, bu hakimiyyətin tamamı elə əsas belə deyək ki, özü 5-ci kolondusa, bu 5-ci kolondu da bir e, hədəfi, bir missiyası olmalıdır. Bu missiya nə olmalı idi məsələn? Azərbaycan OKTMD deyil, nə deyir o? Birləşmiş Silahlı Qüvvə, ora biz olsun. Azərbaycan indək kimi Avrasiya ittifaqının üzv olsun. Azərbaycan indək kimi MDB xəttində qurulan bütün təşkilatlarda təmsil olunsun. Və bunlar da heç bir də baş vermir və Ve istər istəməz eee ilə dediyiniz 5-ci kolon dediyiniz Hacimətin özünün də bir məlum e, bir dərc müqavimət göstəriləri də görünən səviyyədə var. O zaman əgər e, Hacimət belədirsə və 5-ci kolonun hədəfi nədir? Azərbaycanı tamamilə Rusiyanın bu əhatə dairəsinə e, qaytarmaq məqsədə yoxsa 5-ci kolon Rusiya buradan niyə saxlasın ki? O zaman Bu müqavimətin ən göstəricisidir. Bular niyə getmirlər? Niyə o yola qoşulmurlar? Ondan o digər dəbə e, xəttinlə qurulan digər Avrasiya ittifaqı var orada. Ondan sonra nə bilim Rusiyanın böyük layələri var ki, Azərbaycan bütün anlarda görünən şəkildə gücü çatən qədər də müqavimət göstərməyə çalışır ancaq. O zaman e, o təcriddə tam təbullar elə 5-ci koloniy keçisində bir çaq çözüm doğurmur. Bu kontrast nəyin izah olunur? Güdət və. İ sizlən biraz bilmirəm tamaşaçılar üçün bəlkə bədə olaq. Siz dövlətin içində olmusunuz. Ona görə siz bu şeyləri e, yəni özünüz üçün aydın təsəvvür edib və e, rahat da izah edə bilməlisiniz. O zaman bu müqavimət nəyin müqaviməti? Təbii e, ki, bilədim. Mən deməli və e, artıq ki, sualınızın ikinci hissəsi e, cavabsız qaldı. Onu, onu tamamlayar. Dövlət dövlətlə bağlı Şon e, deməli, eee, 30 ilindiki də <laughs> Azərbaycanında dövlət quruculuğu ilə bağlı görülmüş işləri inkar etmək olmaz. Yani bu alahlılıq. E, Çox Yəni bu şon 10 illiklər ərzində dövlət quruculuğunda görülmüş işləri inkar etmək olmaz. Fəqət ki dəri şüurlu. Amma onun onların Nə qədər harmonik olaraq ə, deməli dövlətin ümumi inkişafında rolu fərqlidir. Məsəl üçün nə nəyə nəzər də tuturam. Dövlət özünü qorumaq üçün xeylən güc yığıb, özünün ordusunu yaradıb, müasir ordusunu yaradıb, müasir polisini yaradıb, təhlükəsizlik xidmətini yaradıb, Çətin ki, bu lazımdır. Hər hansı bir hakimiyyət üçün də bu lazımdır, dövlət üçün də bu lazımdır. Hər hansı bir dövlətin və hakimiyyətin o zaman mənası olur ki, həmin dövlət və hakimiyyət ilk növbədə özünü qoruya bilir. Bayaq misal üçün Çebey hakimiyyəti haqqında verdiyiniz sualda da bu çox aktualdır. Olaq ki, hakimiyyət imkan tapıb bunu eləyə bilmədi. Yəni özünü qorumaq üçün hadisələr elə inkişaf edirdi ki, özlərindən də asılı deyildi. Qormaq üçün potensial yarada bilmədi. Və nəticələdə də e, nəticənin nə olduğunu gördük. Təbii ki, güclər e, nisbətində fərqli -fərq idi, bərabər deyildi. İndi bizim e, müasir hakimiyyət bunu eləyib. Amma iqtisadi cəhətdən də müəyyən işlər görür, böyük işlər görür. Amma ə e, məhsənə gələndə işlərin e, və yax da ki büdcədən həmin işlərlə bağlı büdcəyə gələn gəlirlər onların nə qədər şəffaf olması, onlardan xalq üçün, cəmiyyət üçün necə istifadə olunması bu məsələlərdə hakimiyyət kleptokratik e, və avtoritar rejiminə bir üsə verir. Dərir şəffaflıq var o qorunus vardı belə açıq desək laqob şəkildə. Bunlar var. Bu hakimiyyətin deməli e, bir tərəf qaldı deməli e, sizin verdiyiniz sual 5-in e, hakimiyyət yəni əgər 5-ci qalondursa mən dediyim kimi onda e, bunun nə məqsədi var, nə görmək istəyir bizi parası apar e, yenidən əsseriya meqaytarmaq istəyir, MDB-yə mi qoşulmaq istəyir ya e, kollektiv tənqisli təşkilatın üzvü olmaq istəyir. Bunları hakimiyyətin özündən yaxşı heç kim bilmir və mənim verdiyim cavab yalnız mülahizə olacaq. E, mülahizəyə də çox dərində getmək istəmirəm. Təbii ki, hakimiyyətin e, iç beynində bu saat içinəbə də özünü qoruyub saxlamaqdır. Çünki ölkədə yaranmış ümumi böhran e, gec-gedə daha da dərinləşir. E, Qarabağ müharibəsi e, öncəsi bu böhran olduğu səviyyədən də daha dərinə gedir. E, və e, bu gün dağlıq Qarabağda rus qoşumlarının e, faktiki işğal e, deməli nöqtəsinin olması vəziyyəti hakimiyyətin vəziyyətini daha da gərginləşdirir. Buna görə də hakimiyyət təbii ki, ilk növbədə özü barədə düşünür. Heç e, harasa daxil e, olmaq, ölkəni harasa aparmaq barədə yox. Üşəvədə özünü qorumaq barədə düşünür və bununla bağlı e, manevrlər eləyir və e, hökumət dövlət başçısının çıxışlarının hamısı son aylarda həmin manevrlərdən başqa bir şey deyil. Təbii ki, siyasət e, qəlis və çətin bir məsələdir. Burada hakimiyyətin başında olan adam, dövlətin başında olan adam e, öz mövqelərini qorumaqla belə istəsə də, istəməsə də dövlətin mövqelərini qorumağa məcbur. Və yeri gəldikdə, yerli qadında, hətta Moskvanın, yəni e, patronuna belə dirsək göstərməyə, göstərməyə gedəcək çünki özünü faciyalardan, gələcək ə, problemlərdən soruşdura bilirsən. Amma həmin bu məsələnin arxasında da cəmiyyətin, dövlətin maraqlarıdur. Çünki özünü qoruduqça dövləti və cəmiyyəti qoruyursan. Bütövlükdə isə, bütövlükdə isə hakimiyyətin mövqeyi ə, milli maraqlarımızla üst-üstə düşmür. Üşə də bilməz çünki hakimiyyət Moskvanın siyasətinin avazını oynayır. O nə çalırsa, hakimiyyət onu oynayır. Düzdür, bunu ustalıqla gizlətməyə çalışır. Nə qədər etsə də, əə, Milişes sualda heç nə gizlətməyə olur.